Bugün inzibati rəhbər və inzibati icraçı vəzifələr üzrə dövlət qulluğunda fəaliyyətin davam etdirilməsi üçün test imtihanı keçirilir. Dövlət İmtihan Mərkəzindən verilən məlumata görə BB vəzifə qrupuna aid olan vəzifələr üzrə imtihan kağız daşıyıcılar. AC və BA üzrə olan imtihanlar isə kompüter vasitəsilə keçirilir. Qeyd edək ki, imtihanda iştirak etmək üçün AC qrupu üzrə 6, BA qrupu üzrə 56, BB qrupu üzrə 156 olmaqla ümumilikdə 218 namizəd qeydiyyatdan keçib. İmtihanların keçirilməsi üçün 2 imtihan rəhbəri, 14 nəzarətçi müəllim ayrılıb.